Hansı sözün yazışı və leksik mənası düzgün verilir? A bəndi, suvenir, yadigarlıq, hədiyyə. Leksik məna doğrudur, amma yazılış yanlışdır. Suvenir yox, suvenir yazılmalı idi. B. Sinxron, bir-birinin ardınca baş verən. Sinxron sözün yazışı doğru, amma mənası bir-birinin ardınca baş verən yox, eyni zamanda, eyni anda baş verən deməkdir. C. Paralimpiya, əlillər arasında olimpiya oyunları. Məna, leksik məna doğrudur, amma burada o yox, a yazılmalıydı. Paralimpiya olmalıydı, bu yanlışdır. D. Mesenat yazılır, doğru. Himayədarlıq edən, bu da doğru. E bəndi meynə yazılır, doğru. Üzüm salxımı yox, üzüm ağacı, yəni tənəyi olmalıydı. Bu da yanlışdır. Deməli, sözün yazışı düzgün olan mesenat, leksik mənası düzgün olan himayədarlıq edən doğrudur. Variantımız olacaq D bəndi.